Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyicilər. Gördüyünüz kimi bugün yolumuzu Azərbaycanın çox gözəl guşələrindən biri olan Astara rayonuna salmışıq. Və bugün də inanıram ki, bir-birindən maraqlı məqamların şahidi olacaq. Astarada çox maraqlı məqamlar var. İndi hər birini sizə təqdim etmək üçün elə gəlmişik bu Astara rayonuna. Və verilişimizi sonuna dək izləyin, çox maraqlı məqamların şahidi olacaqsınız. Bax, bunu mən sizə söz verirəm. Əlbəttə, bu Astara rayonuna gəlməkdə məqsədimiz buranın insanlarınla, sakinlərinlə həm söhbət olmaqdır və 5 sualımızla, 5 bir-birindən maraqlı suallarımızla müraciət edəcəyik Astara sakinlərinə. Görək, suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Həmçinin Astara sakinləri və nəinki Astara sakinləri, Azərbaycanın hər bir yerindən olan sakinlərimiz bizim elektron ünvanımızı görürlər ekranın alt tərəfində. Elektron ünvanımıza öz məktublarınızı, fikirlərinizi, təkliflərinizi yazıb göndərə bilərsiniz. Yazın, göndərin. Sizin məktublar, fikirlər, təkliflər əsasında biz verilişimizi daha maraqlı etməyə çalışaq. Suallarınızı da yazıb göndərə bilərsiniz ki, suallarınızla, sizin göndərdiyiniz suallarınızla iştirakçılarımıza yaxınlaşıb müraciət edək. Görək, sizin göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdır. Və əlbəttə, Azərbaycanın gözəl yerləri çoxdur. Elə Astara rayonu da bu gözəl yerlərdən biridir. Əgər çəkilişlərimizi harada görmək istəyirsinizsə, dəvətlərinizi yazıb göndərə bilərsiniz. Biz də sizin dəvətlər əsasında çəkilişlərimizi o gözəl məkanlarda həyata keçirməyə hazırıq. İndi isə gedək Astara rayonunun mərkəzinə. Görək başımıza nələr gələcək. Gördüyünüz kimi Astaranın mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam əleyküm, özünüzü təqdim eləyək. Əliyev Seymur. Əliyev Seymur. Seymur, Astara rayon vətəndaşısan? Bəli, bəli. Necədir, burada əhval ruhiyyə necədir? Yaxşıdır, əmin. Yaxşıdır, təki yaxşı olsun. Bax Seymur, sənə 5 sualına müraciət eləyəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin sual. Gəlsin. Gəlir Seymur adlı iştirakçımıza ilk sualımız. 1 metr neçə santimetrdir? 1 metr neçə santimetrdir? Onu bilmərəm. Asan bir sualdır Seymur. Bilmərəm, məllim. 100 santimetr olar, hesab edəməsən. Bəs deyirsən bilmərəm, nə oldu birdən-birə? Aha, elədir, düz edin. Son qərarı sən söyləyəcəksən. Mən nəzərinə çatdırım ki, oyun ərzində sənin köməklərin də var. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar veriləcək. 1 metr neçə santimetrdir? 100 santimetr. Son qərarındır? Hə, sondur. Son qərarı söylədinsə, qərarını dəyişə bilməzsən və birinci cavabın doğru cavab oldu. Təbrik eləyirəm səni. Bəli, 1 metr 100 santimetrdir. Bəlkə bugündən etibarən səndən kimsə soruşsa, daha bilmərəm sözünü demərsən. Artıq bildin. Hə, bildim. Bildin və keçid aldın ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksən. El deyiminə görə hansı heyvan oynayanda qar yağar? Meymun deyilir. Meymun oynayanda? Bəlkə fikirləşəsən. El deyəm. El deyiminə görə hansı heyvan oynayanda qar yağar? Sən nəcə bu el deyimini eşitməyibsən? Yox, eşitməmişəm. Bəlkə də eşitməmişəm, yadında qalmayıb. Yadında qalmayıb. Onda biz sənə variantlar verək. Bəlkə bu variantları deyəndə sənin yadına düşər. El deyiminə görə hansı heyvan oynayanda qar yağar? Fil, at, dəvə və kenguru. Kenguru olmalı. Kenguru. Deməli, atalar sözü. Atalar sözü məlum oldu bugün. Yeni bir atalar sözü. Kenguru oynayanda qar yağar. Astara rayonunda eşitdik bu el deyimini və Seymur qeyd elədi bu el deyimini. Hə, bəli, bəli. Deməli, kenguru oynayanda qar yağar, hə? Elə olmalıdır, məncə. Elə olmalıdır. Sən nə əcəb, indiyənə də ki, o el deyimini, o atalar məsəlini eşitməyibsən? Yox, məllim, bu işi eşitməmişəm. Bəlkə dəvə deyəsən? Elə dəvə olsun. Bəs kenguru demişdin, nə oldu bir dəvə? Dəvə dəyişdirdim, indi dəvə dedim. İndi fikrini dəyişdirdin, dəvə dedim. Deməli, biz deməsək dəyişdirməyəcəkdin. Deyəcəkdin elə kenguru oynayanda qar yağar. Deyəcək, o qızmışam, yox aparmışam. Dəvədir, dəvə, mənim. Dəvə. Nəhayət qərarın dəvə oldu. Bu qərarın son qərardır, yoxsa? Sondur, son. Son qərardırsa, bayaq da qeyd elədim ki, yenə də deyirəm, qərarını dəyişə bilməzsən. Deməli, el deyiminə görə hansı heyvan oynayanda qar yağar?
Birinci meymun demiştin, sonra fikrini değiştirdim, meymun demedim. Ve variantlarda da hiç meymun olmadı. Ve kenguru deyirdim ki kenguru oynayanda qar yağar. Aslında doğru cevabı söyledin, bəli, dəvə oynayanda qar yağar. Çünkü sonradan fikrini değiştirdin, son karar olarak dedin ki dəvə oynayanda qar yağar. Ve doğru cevap söyledim. Sən nə cəb indiyənə dək Seymur bu atalar sözünü, bu misalı eşitməyibsən bu məsəli? Mənim eşitmişəm, yadımda qalmıyor. Ola bilər, yaş ötür, gedir. Yaş ötür, hələ gəncsən, elə çox yaşın yoxdur. Biz dedim, aparmışam, aparmamışam. İkinci suala doğru cevap verdim, bəli. Dəvə oynayanda qar yağar. Və kenguru oynayanda qar yağmır. Kenguru o qədər oynasın ki, qar yağası deyil. Bəli, bəli, bəli. Və keçid aldın üçüncü suala. Görək, üçüncü sualı da doğru cavablandıra biləcəksən mi? Növbəti sualımız belədir ki, ali məktəblərin fərqlənmə diplomu hansı rəngdə olur? Qırmızı. Qırmızı rəngdə. Sən özün ali məktəb təhsili almışsan? Yox, almamışam. Almayıbsan. Ancaq o dəqiqə dedin ki, qırmızı rəngdə. Bəli. Qırmızı rəngdə olur. Və bu suala da doğru cavab verdin. Yenə təbrik edirəm səni. Bəli, ali məktəblərin fərqlənmə diplomu məhz qırmızı rəngdə olur. Və keçid aldın növbəti dördüncü suala. Artıq beşinci suala da lap az qalıbdır. İndi görək tapa biləcəksən mi? Növbəti sualımız belədir ki, kağız hansı ölkədə ixtira olunub? Çində. Çində, siz sakit qalın, Çində məlim. Çində. Kənardan da kömək elədilər, ancaq? Ha, dedilər də məlim, ulan qalmı sındırmadım, Çin olacaq. Özün bilirdin, sen? Ha, bəli. Özün bilirdin, yoxsa dedilər deyə deyil? Bilirdim, məlim, bilirdim. Biraz həyəcanlıyam, bilirdim. Həyəcanlısan. Deməli, kağız ilk dəfə harada ixtira olunub? Sən də dedin ki, Çində. Və başqa bir variantın yoxdur, fikrin yoxdur. Çində elə. Çində, onda doğru cavab oldu. Təbrik edirəm yenə səni. Və keçid aldın 5-ci suala. Əgər bu sualı doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan tamaşaçıların şahidliyi ilə. Növbəti sualımız belədir ki, çini qablar ilk dəfə hansı ölkədə istehsal olunub? Çini qablar hansı ölkədə? Çini qablar ilk dəfə hansı ölkədə istehsal olunubdur? Əgər bu suala doğru cavab versən, tamaşaçıların şahidliyinlə, bütün bizi izləyənlərin şahidliyinlə 20 manat qazanacaqsın. Hansı ölkədə istehsal olunur? Görübsən də çini qabla? Görmüşəm də. Görübsən? Kitab mitaydı, kitab olacaqdı. Yəni, son qərarı sən söyləyəcəksən. Mən nəzərinə çatdırım ki, köməklərin də var. Zəng edərək kömək ala bilərsən. Çini qabla. Bir suala. Bir suala. Bəli, kənardan kimdən istəyirsən kömək ola bilərsən. Bəli, zəng vurmaq imkanım var. Çini qabları hansı ölkədə şey olunub? Çini qablar, bəli, hansı ölkədə istehsal edilib ilk dəfə? Hara gedirsiniz? Zəng bura gələn. Çini qablar hansı ölkədə? Hə, bizim yanımızda zəng eləyin, qoy. Görək, zəng etdiyiniz şəxs sizə kömək edə biləcəkdir. Kimə zəng olunacaq? Bir adam var, adı Emindir. Eminə zəng olunur. Görək, Emin Seymura köməklik edə biləcəkdir mi? Emin! Bax, sana ne deyirəm, mən burada bir tane şey var, verilişinə əlaqədardır. Bax, bu çini qablar var ha. Onlar hansı ölkədə birinci dəfə istehsal olunur? Çini qablar elə Çində olar? Elə adı çini qabdırsa Çində olar, hə? Adı deyirəm, çini qablar elə Çində olar da, deyir, harada istehsal olunur birinci dəfə çini qablar? Çin olar da, Çin deməlim. Çin deyir. Çin deyir. Siz razılaşsınız Elmirin qəbul alın. Bir dənə veriliş var ona. Piyada verilişini. Hə. Yox hala, yox. Çin deyirlər əməl. Çin deyirlər. Yəni, dostunun, zəng etdiyin şəxsin qərarından, fikrindən razılaşsın. Razılaşdım da. Razılaşsan və sənin də son qərarın deməli Çindir. Çindir. Son qərardır mı? Hə, sondur. Son qərardır və qərarını yenə dəyişə bilməzsən, 20 manatın taliyi həll olunur. Sənə sual verdik ki, çini qablar ilk dəfə hansı ölkədə istehsal olunub və sən də zəng elədin dostundan cavab öyrəndin. Dostun sənə doğru cavab söylədi. Bəli, çini qablar ilk dəfə Çində istehsal olunubdur. Doğru cavab verdin. Sağ olun, sağ olun. Necə?
Ha, sağ olun, evet, təbrik edirik. Təbrik edirlər, elə biz də sizi təbrik edirik. Bax, bu sizin 20 manatınız, tamaşaçıların şahitliyiylə qazandınız. Gözləyirdiniz belə bir şey? Yo, gözləmirdim. Gözləmirdiniz. Gözləmədiyiniz, bax, düz bəli, Astaranın mərkəzində, piyada verilişinin çəkilişində həyata keçir. Sağ ol, Allah razı olsun. Çox sağ olun, təşəkkür edirik. Piyada verilişi davam edir və gördüyünüz kimi Astaranın düz mərkəzindəyik. Elə növbəti iştirakçımıza, növbəti Astara sakininə, Astara rayon sakininə yaxınlaşaq. Suallarımızla müraciət eləyək, görək sualları doğru cavablandırıb qazana biləcəkdiniz. Salam əleyküm, özünüzü təqdim edin. Salam, Hacı Qadir Muradov, İsoğlu. Siz buranın, yəni Astara rayon vətəndaşı? Sakiniyəm, bəli, Astara sakiniyəm. Qum küçəsi ev nömrə 20-də yaşayıram. Maşallah, ev ünvanınıza dəş dediniz. Necədir burada, əhval ruhiyyə necədir? Əhval ruhiyyə əla. Maşallah, bizim gəlişimizdən elə bizi kim görür, deyir ki, gedək qonağımız olur. Bəli, bəli, qonaq Allah qonağıdır. Qonağım ola bilərsiniz, komplekt hamınız. Çox sağ olun, təşəkkür edirik. Görünür, burada qonaqpərvərlik daha inkişaf edir. Bəli, bəli, daha çox, daha çox inkişaf edir. Tək elə olsun, tək Azərbaycanımızın hər bir yerində qonaqpərvərlik və səmimiyyət daha çox olsun. Nəinki Azərbaycanda, dünyanın hər bir yerində qonaqpərvərlik, səmimiyyət olsa daha gözəl yaşayar insanlarda. 5 sualdan sizə müraciət edirik. Əgər suallarımızı doğru cavablandırsaq, bizdən 20 manat qazanacaqsınız. Buyurun, bacardığım qədər, buyurun. Gəlir ilk sualımız, görək sualı doğru cavablandıra bilərsinizmi? El məsəlinə görə işləməyən nə etməz? İşləməyən dişləməz. İşləməyən dişləməz. Heç nə vaxtsa o el məsəlini özünüz kiməsə deyibsiniz? Bəli, çox işlətmişəm. Çox işlədibsiniz. İşləməyənlər çox idi. İşləməyənləri, bəli, tənbəllərə işlətmişəm bu sözü. Bu sözü deyərək tənbəlləri işə cəlb eləyibsiniz. Və birinci suala doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti. İkinci sualımıza görə ikinci sualımızı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı suallardır. Bugün ümumiyyətlə Astara sakinlərinə maraqlı suallarla müraciət edəcəyik. İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? Karantin. İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? Karantin. Elə bizdə də demək olar ki, həmin saydı. Karantin. Mənə elə gəlir ki, bu 4 gün deməkdir. 4 gün. Bəlkə fikirləşəsiz. Yəni, mən nəzərinizə çatdırım ki, oyun ərzində sizin köməkləriniz də var. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala isə kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Yox, zəng etmək, kimə mən zəng edeyim, bilmirəm. Kənardan belə bir adam da yoxdur burada, müraciət edəyim, soruşam. Məsləhətdir ki, variantlar eşidək. Bəli. Deməli, İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? 10 gün, 20 gün, 30 gün və 40 gün. Karantin müddəti 10 gün. 10 gün. Bəlkə 40 gün. Bəlkə mən sizə köməkliyi eləmək istəyirəm. Əgər siz 40 deyirsinizsə, deməli 40 gün. Yox, mən bəlkə dedim. Bəlkə. Bəlkə də aldadıram sizi. Yox, mən gömrükdə işləmişəm, karantin müfəttişliyi var bizdə. Ancaq dəqiq neçə gün onların mal saxladıqlarını mən bilmirəm. Karantin müddəti, karantin bizdə sərhəd olduğuna görə saxlayırlar onlar. Elə gün olur 10 gün saxlayırlar, elə gün 20 gün saxlayırlar, elə gün olur 30 gün saxlayırlar. İndi bizim sualımız da belədir ki, İtalyancadan tərcümədə karantin neçə gün deməkdir? Karantin sözünün dəqiq tərcüməsi mən bilmirəm, çünki İtalyan dili ilə tanış deyiləm. Bircə o, nə tər deyərlər, seniordir, seniorinadır, bunlardan başqa bir şey bilmirəm. Çaodur, sağoldur, onlardan başqa bir şey bilmirəm, ancaq karantin bilirəm. Nə tər deyirlər, bir şeyin saxlanması, müvəqqəti saxlanması deməkdir. Yəni, mən sizə variantlar dedim, hətta köməklik deyilədim. Karantin. Valla, mən əvvəl 10 gün dedim sizə. Mən də dedim, bəlkə 40 günü qəbul edək. Bir ay, 30 gün. 30 gün oldu indi də. Bax, mən sizə 40 gün köməkliyi etmişdim, ha. Bəli. Hələ son qərar soruşmamışam sizdən. Son qərarı siz söyləyəcəksiniz. Əgər qərarınızı söylədinizsə, onda qərarı dəyişə bilməzsiniz.
Son qərar. Bu ikinci sualdır. Son qərar deməli. Son qərarınız neçə oldu? Sizdən olsun 40. 40 gün. 10 gün də demişdiniz, 30 gün də demişdiniz, ancaq son qərarınız 40 gün oldu. Və lap birinci 4 gün demişdiniz, halbuki. Variantlarda isə o yox idi. Doğru cavab söylədiniz. Son qərarınız doğru cavab oldu. Bəli, italyancadan tərcümədə karantin sözü 40 gün deməkdir. Doğru cavab verdiniz və keçid aldınız növbəti 3-cü suala. Görək, 3-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Rəngini dəyişən kərtənkələyə Azərbaycan dilində nə deyirlər? Bu qələmun deyirlər, xamelyon. Bu qələmun deyirlər, rus dilində xamelyondur, bu qələmun deyir. Bəli, buyurun. Görübsünüz, heç Astarada ümumiyyətlə görübsünüz? Ümumiyyətlə yoxdur o. Astarada yaşıl kərtənkələ çoxdur. Yaşıl kərtənkələ çoxdur. Görünür, heyvanlar aləmi ilə maraqlanır. Çox, bütün heyvanların demək olar ki, avtobioqrafiyasını bilirəm. Laf yaxşı, elə sualımız da onda laf dəqiq insana verildi. Çünki heyvanlarla bağlı, heyvanlar aləmində bağlı bir sual idi. Rəngini dəyişən kərtənkələyə Azərbaycan dilində nə deyirlər son qərarınız? Bu qələmun. Bu qələmun. Çox insan xamelyon deyir. Əslində xamelyon rus dilindədir, bəli. Azərbaycan dilində isə bu qələmundur. Və 3-cü suala doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti 4-cü suala. Görək, 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Hicri qəməri təqviminin 9-cu ayı hansıdır? Hicri qəməri təqviminin 9-cu ayı. Hicri qəməri təqviminin 9-cu ayı hansı aydır? Bir dəqiqə, bir dəqiqə. Fikirləşin, vaxtımız var. Fikirləşin və son qərarı siz söyləyəcəksiniz. Mən nəzərinizə çatdırım ki, bir daha köməkləriniz də var oyun ərzində. Mən elə gəlir, məhərrəm ayı olmalıdır. Məhərrəm ayı olmalıdır. Bəlkə fikirləşəsiniz, bəlkə Muxtar ayı. Yox, Muxtar ayı yoxdur Zilhiccədə. Muxtar ayı yoxdur, ancaq məhərrəm ayı var. Bəli. Və söhbət Hicri qəməri təqviminin 9-cu ayından gedir, nəzərinizə çatdırım ki. Məhərrəm ayı deyibsiz. Bəli. Son qərarı hələ söyləməyibsiz. Variantlar istəyirsinizmi, yoxsa yox? Buyurun, variant deyin. Variantlar. Birinci variantımız Məhərrəm ayı. Bəli. Ramazan ayı. Muxtar ayı. Muxtar ayı yoxdur. Ramazan ayı var, orucluqdur. Və Səfər ayı. Səfər ayı Ramazan ayından sonra gəlir. Bir dəqiqə. Ramazan 10-cu ay deməli. Hicri qəməri təqviminin 9-cu ayı hansıdır? Maraqlı iştirakçısınız. Mən də istəyirəm ki, doğru cavablandırıb suallarımızı qazanan iştirakçı olasınız. Ramazan ayından sonra Səfər ayı gəlir. Onu dəqiq bilirəm. Hicri qəməri təqviminin 9-cu ayı hansı aydır? Səfər ayı olmalıdır, mən elə gəlir. Mən elə gəlir ki, o Səfər ayıdır. Səfər ayı. Bəs Məhərrəm ayı demişdiniz? Məhərrəm ayı demişdim, ancaq Səfər ayıdır mən elə gəlir. Sizə elə gəlir, Səfər ayıdır. Yəni, son qərarı siz söyləyəcəksiniz. Və vaxtı gəlibdir ki, son qərarı söyləyəsiniz. Məhərrəm ayı deyibsiz. Bəli. Ramazan ayı var idi variantımızda. Bəli. Muxtar ayı və Səfər ayı. Bəli. Deməli, sizin cavabınız nə olacaq? Sizin cavabınızdan çox şey asılı da nəzərinizə çatdırım. Hicri qəməri təqviminin 9-cu ayı hansıdır? Son qərarınız. Son qərarım. Bir dəqiqə. Ramazan ayı deyim. Hansı aydaydı? Oruçluq yaydaydı. Səfər ayıdır, Səfər ayı. Son qərarınız Səfər ayı oldu. Əgər son qərarı söylədinizsə, oyunun qaydaları belədir ki, qərarınızı dəyişə bilməzsiniz. Məhərrəm ayı demişdiniz birinci və sonradan fikrinizi dəyişdiniz, Səfər ayı dediniz. Məhərrəm ayı Hicri qəməri təqviminin birinci ayıdır. Birinci ayıdır. Birinci ayıdır. Yaxşı ki, onu demədiniz. O 9-cu ay deyil, birinci aydır. Və söhbət 9-cu aydan gedirdi. 9-cu ay Ramazan ayıdır. Ramazan ayıdır. Ramazan ayından 3 ay sonra
belə bir söhbət də var ki, deyirlər Məhərrəm ayı gəlir. Yəni yeni Hicri qəmər təqviminin birinci ayı. Söhbət Ramazan ayından gedirdi. Hicri qəmər təqviminin 9-cu ayı Ramazan ayıdır. Siz isə səfər ayı dediniz. Təəssüflər olsun, qazana bilmədim. Buyurun, buyurun. Çox sağ olun, təşəkkür edirik. Sağ olun, sağ olun. Ayları bilirəm, ancaq dəqiq mən onları sırayla saya bilmərəm. Mən özüm Quran oxuyan adamam. Namaz qılan adamam. Yəqin bu gündən etibarən o ayların ardıcıllığını da maraqlanam. Ərəb adları biraz mürəkkəb olduğuna görə onlar bir elə yadda qalmır. Çox sağ olun, təşəkkür edirik. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Piyada verilişi davam edir və Azərbaycanın gözəl güşələrindən biri olan Astara rayonundayıq və inanıram ki, buradan hazırladığımız verilişimiz də hər birinizin ürəyinizcə olur. Və əlbəttə, birazdan növbəti müsahiblərimizə yaxınlaşıb müraciət edəcəyik, görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Bu öz yerində. Bu arada nəzərinizə çatdırım ki, ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz məktublarınızı, fikirlərinizi, təkliflərinizi yazıb göndərə bilərsiniz. Yazın, göndərin. Biz də sizin məktublar, fikirlər, təkliflər əsasında verilişimizi daha maraqlı eləyək. Və həmçinin nəzərinizə çatdırım ki, öz suallarınızı da yazıb göndərə bilərsiniz bizim elektron ünvanımıza. Siz suallarınızı yazın, göndərin ki, biz də sizin suallarınız əsasında müsahiblərimizə, iştirakçılarımıza yaxınlaşıb müraciət eləyək. Görək sizin göndərdiyiniz o 5 sualları, yəni maraqlı sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? Və həmçinin Azərbaycanın maşallah olsun, gözəl, gəzməli, görməli yerləri çoxdur. Əgər bizim verilişimizin çəkilişlərini harada görmək istəyirsinizsə, yəni Azərbaycanın hansı bir gözəl yerində görmək istəyirsinizsə, o dəvətinizi də yazıb göndərə bilərsiniz. Biz də sizin dəvətlərinizi qəbul eləyərək gözəl yerlərdə çəkilişlərimizi aparmağa hazırıq. Necə ki, bugün Astara rayonuna gəlmişik, elə Astaranın mərkəzində, Astara sakinlərinə yaxınlaşıb suallarımızla müraciət edirik. İndi isə gedək görək başımıza daha nələr gələcəkdir. İnanıram ki, maraqlı bir veriliş olacaqdır. Ona görə verilişimizi sonuna kimi izləməyi unutmayın. Piyada verilişi davam edir. Gördüyünüz kimi çox gözəl, günü gündən gözəlləşən Astara rayonundayıq və Astara sakinlərinə yaxınlaşıb maraqlı suallarımızla müraciət edək. Görək suallarımızı doğru cavablandırıb 20 manatı qazana biləcəklərmi? Salam əleyküm, özünüzü təqdim edəyəm. Abdullah Hüseyin, Astara şəhərindən yaşayıram. İskəndərov Fazil, Astara şəhər sakin. 5 sualdan sizə müraciət edirik. Əgər suallarımızı doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin qardaş. Gəlsin. Sualımız belədir ki, 5000 santimetr neçə metrdir? 5000 santimetr 5 metr. 5000 santimetr 5000 metrdir. 5 metr. 5 metr. Bəs siz nə deyirsiniz? Düz deyir. Düz deyir. Bəlkə 50 metr. 100 santimetr 1 metrdir. Bir dəqiqə tələsmə. Tələsmə. Görürsən tələs. 50-dir. Bəs dostunuz tələsdi, siz də o dəqiqə dediniz düz deyil. O mənə tələsdirdi. 50 metr. 100 santimetr 1 metrədir. Düz 50 metr. Deməli, 50.000, 5.000 santimetrimiz 50. Neçə metrdir? 50. 50 metr. 50 metr. Və bu suala doğru cavab verdiniz. Birinci sual idi, doğru cavab verərək keçid aldınız ikinci suala görək. İkinci sualı da doğru cavablandıra biləcəksinizmi? Mən ikinci sualı söyləməmişdən əvvəl nəzərinizə çatdırım ki, oyun ərzində sizin köməkləriniz də var. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala isə kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Gəlir növbəti sualımız. Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısının vəzifəsi nədir? Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısının vəzifəsi nədir, bəli? Misal olaraq, bizim ölkəmizin dövlət başçısının vəzifəsi prezidentdir. Bəs Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısının vəzifəsi nədir? Sual belədir. Kraldır, olur.
Saudi Arabistanıdır, yoxsa ki Dubai'ye aiddir bu? Birleşmiş Ərəb Əmirliklerinden gelir söhbət. Birleşmiş Ərəb Əmirlikleri Dubai'ye aiddir. Fikirləşəyi də görə. Əmirlik. Fikirləşəyi. Onlarda əmirlikdir. Sualımız da belədir də. Birleşmiş Ərəb Əmirliklerinin dövlət başçısının vəzifəsi nədir? Sizin köməkləriniz də var ha, nəzərinizə çatdırıb. Dövləti yəqin idarə etməkdir. Başqa... Dövləti idarə etmək başa düşdük. Yəni, kraldır mı, prezidentdir mi, xəlifədir mi və ya şahdır mı? Kral idarə üsuludur. Kraldır deyirsiniz, Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısının vəzifəsi. Bəlkə fikirləşəsiniz, bəlkə prezident. Prezident deyil, kraldır. Bəlkə mən sizə köməklik eləmək istəyirəm. Ona görə deyirəm, prezidenti seçək. Yox, prezident deyil olardı. Ərəb Əmirliklərində prezident eşitməmişim. Bax, yenə də fikirləşin, ha. Mən yəni sizə köməklik eləmək istəyirəm. Prezidentdir, onlarda prezidentdir. Birləşmiş Ərəb Əmirliyisi onlarda prezidentdir. Söhbət Birləşmiş Ərəb Əmirliklərindən gedir. Bəli, son qərarda siz söyləyəcəksiniz. Əgər qərarınız doğru olsa, cavabınız doğru olsa, onda növbəti suala, üçüncü suala keçid alacaqsınız. Yox, onlarda prezident üsulu idarəsidir. Xeyr, prezident. Mən sizə yenə deyirəm, fikirləşin. Bəlkə mən sizə köməklik eləmək istəyirəm, ona görə belə deyirəm ki, fikirləşəsiniz. Prezident deyil olardı. Mən deyim, prezident deyil. Prezident deyil. Bax, bu Astara sakinləri maşallah olsun, görünür sözü deyirlər və dediklərinin də üstündə dayanırlar. Orada prezident üsulu deyilsiniz. Prezident üsulu deyil deyirsiniz. Deməli, Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısının vəzifəsi nədir? Belə bir sual verdik. Xəlifə demədiniz. Xəlifə demədiniz və əcəb elədiniz demədiniz xəlifəni. Çünki xəlifə deyil. Kral deyə bilərdiniz və kral da dediniz. Kral dediniz. Əslində, Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısının vəzifəsi prezidentdir. Prezidentdir, mən sizə köməklik eləmək istədim. Ancaq siz demədiniz ki, demədiniz. Siz görünür, yaxşı məlumatlanmayıbsınız. Eşitməmişim də. Eşitməyibsiniz, bugün məndən eşitdiniz, yəqin maraqlana da bilərsiniz. Bəli, Astara rayonundayıq və çox qonaqpərvər insanlarla qarşılaşırıq, ancaq təəssüflər olsun, qazana bilmədi. Çox sağ olun, minnətdarıq. Ola bilər belə şey. Lab yaxşı. Çox sağ olun, təşəkkür edirik. Piyada verilişi davam edir. Gördüyünüz kimi Astaradayıq və buranın da çox gözəl qonaqpərvərliyini görürük. Gözəl insanlarınla həm söhbət oluruq və növbəti iştirakçılarımıza yaxınlaşaq. Görək, maraqlı suallarımızı doğru cavablandırıb, yəni 5 bir-birindən maraqlı suallarımızı doğru cavablandırıb qazana biləcəklərmi? Salam aleykə, özünüzü təqdim edəyək. Elçin Məmmadov. İlqar Axındov. Siz bu Astara sakinlərisiniz? Bəli. Bəli, Astadır. Necədir? Burada əhval ruhiyyə necədir? Əladır. Yüksək səviyyədir. Maşallah, tək yaxşı olsun, biz də elə onu istəyirik. Və sizə 5 sualdan müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin. Bəli, buyurun. Gəlir ilk sualımız. Qaynana filmində Cənnət rolunu hansı aktrisa ifa edib? Nəsibə Zeynalova. Nəsibə Zeynalova. Nəsibə Zeynalova. Baxıbsınız ümumiyyətlə o filmi? Bəli, bəli. Necədir, xoşunuza gəlibdirmi? Çox gözəl, əla filmdir. Əla filmdir. Və birinci suala doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, deyimə görə keçəl hara getməz? Keçəl suya getməz. Keçəl suya getməz. Keçəl suya getməz. Bəlkə fikirləşəsiniz, bəlkə keçəl bərbərxanaya getməz. Keçəl suya getməz. Yəni, ancaq keçəl bərbərxanaya gedər də. Saçı yoxdur onun, gedə bilməz. Saçı yoxdur, gedə bilməz. Atalarımız da deyiblər ki, atababalarımız da deyiblər ki, məhz keçəl suya getməz. Siz də doğru cavab verdiniz bu suala da. Keçid aldınız növbəti üçüncü suala. Görək, üçüncü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, qədimdə Çindən ön Asiya ölkələrinə gedən karvan yolu necə adlanırdı? İpək yolu. İpək yolu. İpək yolu. Bəlkə fikirləşəsiniz yenə, bəlkə Gəncə, Bakı
şosesi. Yox, İpək yolu. Böyük İpək yolu. Maşallah, tez cavab verirsiniz və doğru cavab verirsiniz. Üçüncü sualımıza da doğru cavab verdiniz, özü də tez olaraq. Və keçid aldınız növbəti dördüncü suala. Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, konyakın adı nə adından götürülüb? Konyakın adı. Atın adından götürülüb. At, kom, atın adından götürülüb. At adından götürülübdür. Mən nəzərinizə çatdırım ki, oyun ərzində sizin köməkləriniz də var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Və bəzi suallarımıza variantlar da verilir. Konyakın adı nə adından götürülüb? Yəqin konyak içkisinin də adına baxıb siz nə baxsın? Ola bilər. Ola bilər. Və indi nə baxsa dadına baxdığınız o konyak içkisinin adı nədən götürülüb? Nəyin adından götürülüb? Onu. Kimdənsə soruşmaq olar, yoldaş. Soruşmaq olar, bəli. Gedək soruşaq. Gedək soruşaq, görək doğru cavab söyləyəcəklərmi? Abi, konyakın adı hansı, nədən götürülüb? Konyak. Konyakın adı. Bax, elə bizim iştirakçıya sizin köməyiniz lazımdır. Çünki 20 manat qazana bilər, suala doğru cavab verir. Üstündə kon, at ola bilər, at. Atın adı kon. Kon at gedir, yəni başqa nə ola bilər? Başqa var, yəni. Görünür, sizə kömək eləyə bilmədilər. Zəng edeyim. Zəng olunacaqdır. Bəs kimə zəng olunacaq? Kimə zəng edirəm, Vüqara. Qardaşınıza zəng edirsiniz, Vüqardır qardaşınızın adı. İndi görək, Vüqar sizə kömək edə biləcəkdirmi? Vüqar şərab istehsalı ilə məşğuldur. Bilir, çox, hər bir işləyir. Hə, məlumatı var, onda görək indi sizə köməklik göstərə biləcəkdirmi? Konyakın adı nə adından götürülübdür? Dördüncü sualdır bu. Vüqar, o televiziyadan gəliblər, televiziyadan. Demək, bir an sual verirlər yolda. Demək, konyakın adı nədən götürülüb? Yox, yox, küsədə, küsədə. Hə, nədən götürülüb? Nə adından, nə adından götürülüb? Eşitmir. Yaxşı. O bilmədi, deyil, eşitməmiş. Bilmədi, eşitməyibdi. Bəs sizin necə fikriniz yoxdur? Xeyr. Mən sizə variantlar deyim. O, dörd variant deyəcəm, dördündən biri doğru olan cavabdır. Konyakın adı nə adından götürülübdür? Şəhər adından, insan adından, heyvan adından və səma cismi adından. Mən heyvan adını götürəcəm. Elçin, sən nə deyirsən? Heyvan adı. Olar, heyvan adından. Deməli, heyvan adından. Yəni, ünvanlıysınız at adından. Mən belə fikirləşim. Siz o cür fikirləşirsiniz. Bəlkə fikirləşəsiniz, bəlkə şəhər adından. Sənin variantın var. Elçin, sənin variantın var. Şəhər adından. Yoxdur, onda variant yoxdur. Necə, necə? Şəhər adından ola bilər. Bax, kənardan deyirlər, şəhər adından ola bilər. Yəni, orada digər variantlar da var idi, nəzərinizə çatdırım ki. Götürək şəhər adını. Ancaq at adı deyibsiz, ha? At adın, at adın. Qabul edin. Yəni, heyvan adın. Bəli, heyvan adını. Bu son qərarınızdır? Bəli, son qərarınız. Son qərarı söyləsəz, qərarınızı dəyişə bilməzsiniz, ha? Nəzərinizə çatdırım ki. Son qərar. Son qərarımız. Son qərarınız oldu. Deməli, konyakın adı, yəni konyak içkisindən gedir söhbət, nə adından götürülübdür? Biz sizə səma cisimləri adı dedik, siz o varianta heç yaxın gəlmədiniz. Yaxşı ki, demədiniz. Çünki doğru cavab olmazdı. Səma cisimləri adından götürülməyib. Hətta kənardan yaxınlaşdı, soruşduz, onlar da sizə cavab söyləyə bilmədilər, yəni doğru cavabı söyləyə bilmədilər və telefon zəngi də oldu. Vüqar adlı qardaşınıza zəng etdiniz, o da məlumatı olmadığını dedi, onu başa düşmək olar. Variantlarımız arasında insan adı var idi, onu da demədiniz. Onu da əcəb elədiniz, demədiniz. Çünki o da doğru cavab deyildi. Dediniz ki, heyvan adından, ən əsas da at adından götürülübdür. Əslində isə konyak sözü şəhər adından götürülüb. Fransanın konyak şəhərinin adından götürülübdür. Siz isə təəssüflər ki, heyvan adından dediniz götürülübdür, ancaq maraqlı iştirakçılar oldunuz. Sağ olun. Sağ olun. Çox sağ olun, təşəkkür edirik, təəssüf ki, qazana bilmədiniz. Bəli, siz demişdiniz, şəhər adından götürülüb, ancaq sizi eşitmədim.
Ama şehir adından dedim ben. Demişdi, sizi eşitmədilər təəssüf ki. Kanyak sözü şəhər adından götürülübdür. Fransanın Kanyak şəhərinin adından götürülübdür. Piyada verilişinin ən maraqlı məqamlarından birini izləyirsiniz. Astara rayonunun Ərçivan qəsəbəsindəyik və burada bir maraqlı məqamın şahidi olduq. Yəni, hər birimizin sevə-sevə izlədiyimiz Ulduz filminin çəkilişləri məhz Astara rayonunun Ərçivan qəsəbəsində. Bax, bu evin həyətində reallaşıbdır, həyata keçibdir. Yəni, burada bir epizod da var. Məhəmməd, ay Məhəmməd, düş aşağı sənin üçün. Toyuq çığırtması bişirmişəm. Həmin epizodun çəkilişləri məhz bu evin bu həyətində çəkilibdir. Elə gördüyünüz, bax, burada da həmin çəkilişlər həyata keçibdir. Yəqin operatorlarımız lentə alırlar. İndi həmin evin sahibi Əsadullah müəllim özü danışacaqdır. Ulduz filminin çəkilişləri haqqında xatirələrini. Əsadullah müəllim, xoş gördük. Çox sağ olun. Xoş gəlmişsiniz. Ulduz filmi burada çəkilib, bəli. Filmdə də göstərilir, necə çəkilir. Burada məşhur bizim aktorumuz, gözəl insan Lütfəli Abdullayev, Nəsibə Zeynalova. Onlar burada çəkiliş aparıblar. Və mənə elə gəlir ki, 63-cü ildə oldu da bu. Bunda mənim 10 yaşım var idi film çəkiləndə, uşaq idim mən. Mən də onlara tamaşa edirdim, baxırdım. Onda mən dərk elədim ki, filmin nə qədər çətin ərsəyə gəlir də, onlar neçə burada çəkiliş aparırlar. Bəlkə gündə 2 dəfə gəlirdilər bura çəkilişə. Amma onları görmüşəm. Hansı xoş xatirələr var? Bax, o çəkiliş zamanından düzdür, 9 yaşınız olubdu. Ancaq yəqin ki, nəsə bir xoş xatirə yadda qalan olar. O vaxt mənim yadımdadır. Deməli, burada biz ağacın altında bir buzov bağlamışdıq. Həmin orada musiqi səslənəndə... Yəni o Charleston-u oynayan buzov, eləmi? Hə, Charleston-u oynayan, onlar ikisi oynayırdı. Onlar da mənə işarə edirdi, rejissor mənə işarə edir ki, sən də ona bir daş at ki, qoy da ayaqlarını tərpətsin. Bir dənə bu mənim yadımda. Bax elə, o buzova, yəni Charleston-u oynayan buzova daşı atan, onu oynadan, oynama həvəsini artıran Əsadullah müəllim olubdur uşaqlıq illərimdə. Bir maraqlı məqamın da yəni, şahidi olduq, eşitdik burada. Mənim üçün çox maraqlı bir fakt oldu. O buzovu hansı ağaca bağlamışdı? Biz orada ağac var bu tərəfdə. Həmin ağac durur mu? Ağacın indi kökü durur burada, qalıb. Ha, ora bağlamışdık. Bu tut ağacı idi. Bizdə tut ağacı çox inkişaf edir. Çox yaşayan ağacdır o. Yani indi o ağac yıxılıb, onun... Ancaq orada filmdə həmin epizodda şahidi oluruq ki, həmin buzov özü də nəsə oynamağa can atır, ha? Hə, bəli, bəli, bəli. İndi hamı o cür dərk edir, elə bilir ki, bu oynayır, həqiqətən ayaqlarını tərpədir. Amma orada ona daşatan mənəm. Sindol oynadan siz? Bəli, bəli, mənəm, mən. Ən xoş xatirələrindən, yəni Ulduz filminin bilmədiyimiz məqamları bu gün burada açıqlandı və çardaqda çəkiliş edilən zaman siz ətrafda heç kəs görsənmi? Yox. İzlənmişdiniz onda? İzlənmişdik, bəli. Bizə qoymurdular bizi ora düşək. Biz uşaq idik, istəyirdik biz də qaçaq bu tarafa, bu tarafa özümüzü göstərək, amma rejissor qoymurdu. Rejissor yaxın qoymurdu, yenə də kənardan, ardansa bir yerdən... Qırdıq, izləyirdik. Təsəvvür edin ki, bütün qoşular qalıb çəpərin dibində hamısı bu filmi necə çəkilişini gözləyirdi. Bəlkə də elə bu çəpərdən də qonşular dayanıb izləyirlərmiş, hə? Bəli, burada da qalanlar var idi. Hamısı izləyirdilər bu filmin çəkilişini. Hə, bütün bu qəsəbənin, Ərçivan qəsəbəsinin cəmatına maraqlı gəlibdir. Elə bizim özümüz də yolumuzu Astara rayonuna salmışıq və Astarada da bizim diqqətimizi çəkdi bu maraqlı ev. O dövrdə burada bir, gəlin yaxınlaşaq, burada bir peç anteni var, o dövrdə var idi mi? Yox idi, yox, yox. Hə, bunu dinən vurmuşuq, yox, yoxdu belə bir şey. O vaxt nə idi, belə şeylər olmazdı. Hə, bu Ulduz filmində, yəni bu peç antenini görsəz, elə fikirləşməyin ki, o dövrdə də olubdur. Bu evin müasirliyidir. Bu evdə hal-hazırda da yaşayış var. Və bura çoxmu insanlar gəlir? Yəni, bu çox insanlara maraqlı olur. Gəliblər bura insanlar. Burada qonaqlar olublar. Deməli, bizdə yazısı Fərman Kərimzadə, o Xudafərin körpüsünü yazan kitabın müəllifi, Çaldıran Döyüş,
Onlar burada olublar, burada tədqiqat aparıblar, buranın tarixi ilə maraqlanıblar. Orada kitabda bir yer var, Xudafərin Körpüsü kitabında bir yer var. Şah İsmail Xətainin Ərçivan səfəri. Buradan səfərə başlayıb. Bəs Ərçivan səfəri buradan səfər edibdi. Bu çardağın, bu evin tarixinlə bağlı necə məlumatınız var mı? Bu sonradan tikilib. Təxminən neçə il? 200 ilə yaxın. Hə. Deməli bu evin də tarixi böyük. Bəli, bəli. Mənim babamın babası tikib bunu. Siz təsəvvür edin ha. Mənim indi 60 yaşım. Babamın babası tikib. İndi babamın babası. Maşallah. 200 ilə yaxın. Bəli, onlar tikiblər. Özə burada sementdən istifadə olunmayıb. O vaxt deməli yumurtanın sarısı, qum, bir də balaca sement deyib buna. Onlar tikilib. O vaxt o cür tikilib. Özə hamısı bizim meşə materiallarıdır. Hamısı. Bizim öz meşəmiz, Talış meşəsinin materiallarından tikilib. Bunun yuxarısına bir dənə mismar dəyməyib. Bəs nə ilə yapışdırıblar? Təsəvvür edin, bunlar hamısı bir-birinə qeydirmədi. Təsəvvür edin, baxın, aşağısı mismarlıdır. Yuxarısında mismar yoxdur. Fikir verin onlara. Sonradan nəsə bir restorasiya işləri aparılmayıb bunun üzərində? İki dəfə olub. İki dəfə deməli bizim Nazirlik tərəfindən, Mədəniyyət və Turizm Nazirliyi tərəfindən iki dəfə bərpa olunub. Bərpa olunubdur. Necə var, ucudə qalıb. Hələ o yuxarı var, stulbalar var, yuxarıda o da. Onlar de köhnədəndir. Təxminən... Mən indi belə qalxa bilərəm də bura. Buyurun. İçərisindən baxaq, görək içərisində... bizim gözəl mərhum aktyorumuz Lütfəli Abdullayev harada istirahət edirmiş? Bu birinci mərtəbədə Lütfəli Abdullayev yatırdı yoxsa yuxarıda? Charlestonu burada oynayıblar. Siz inəyi də bura, buzovu da bura qaldırmışdınız? Hə, sadəcə Charleston deməli burada oynanılıbdır. Həmin epizodları birazdan sizə təqdim eləyəcəyik, hörmətli tamaşaçılar. Diqqətli olun, həmin epizodları görəcəksiniz. İndi mən daha yuxarı qalxım. Deməli, Lütfəli Abdullayev həmin filmdə yuxarı mərtəbədə yatırmış. Çıxaq yuxarı baxaq. Hə, bax, buradan da deməli Lütfəli Abdullayev, bizim mərhum aktyorumuz. Ümumiyyətlə, o filmdə çox gözəl bizim aktyorlar, aktrisalar iştirak eləyiblər. Buradan da deməli deyir ki, fermadandır. O da deyir, yox, öz həyətimizdən. Hə, onda yiyərəm. Bax, bu sözləri bizim gözəl aktyorlar, aktrisalar işlədiblər Ulduz filmində. Bizim üçün də çox maraqlı oldu və inanıram ki, tamaşaçılar üçün də maraqlı oldu bizim bu səfərimiz. Və indi hal-hazırda Ulduz filminin kadrlarını, yəni bu evin çəkilən kadrlarını indi sizə təqdim edirik. Məhəmməd. Ay, Məhəmməd, boy, Məhəmməd, ay, Məhəmməd, boy, Məhəmməd, huy, Məhəmməd, Məhəmməd. Can, Məhəmməd, can. Məhəmməd, toyuq qızartmışam, gəl gedək yiyək. Fermadandır. Boy, nə danışırsan? Yox, yox, öz həyətimləndir. Hə, onda yiyərəm. Züleyha, mən bilmirəm sənin kimi qadınlar olmasaydı, kişilər necə yaşaya bilərdi? İşləri körləyən eşqdir. Elət. Eşq barəsində o qədər danışırlar ki, ucu bucağı yoxdur. O, Məhəmməd! Məhəmməd, mən səni axtarıram axı. Nazirə xanım? Lusinka, məktubunuzu aldım. Gözəl şeir yazırsınız. Mən sizə şeir yazmışam. Bəs necə? Görün, nə maraqlıdır, doktor dedi ki, yalnız nazik ona dərmandır. Bəli, bəli, nazik ona dərmandır. Siz Charleston oynayırsınız. Əmr etsəni, seygah da oynayaram. Come on, everybody! Clap your hands!
I'm gonna sing my song. It won't take long. We're gonna do the twist and it goes like this. Come on, let's twist again. Like we can have some of izlədiniz. Həmin Ulduz filmindən olan kadrları izlədiniz və orada həmin buzovun, ağaca bağlanmış buzovun oynadığı kadrında həmin epizodu da izlədiniz. İndi Əsadullah müəllim yəqin bizə həmin ağacın yerini göstərir. Göstərərəm, ancaq o ağacı biz kəsmişik. Onun dibindən bir dənə bitib, kökündən bitib, onu saxlamışıq. Buradadır, eləmi? Bəli, buradadır. Baxaq, baxaq həmin ağacın yerinə. Az öncə tamaşaçılar gördülər, buzov bağlanmışdı. Burada deməli böyük ağac var imiş, həmin ağaca bağlanıb. Bu da həmin ağacdan qalandır. Kökündən çıxandı bu. Biz onu kəsdik, kəsəndən sonra bu çıxıb da buradan. Həmin ağacın kökündən çıxandı, yəni həmin ağacın balasıdır, yadigarıdır həmin ağacın. Bax, bu ağacın yerində böyük bir tut ağacı olubdur, həmin ağaca bağlanıb və Charleston oynayırmış buzov. O tərəfdə isə, o hissədə... Yəqin operatorlar lenti alarlar. O hissədə isə bizim mərhum aktyorlarımız Hacı Baba müəllim orada Charleston oynayırmış Nazik xanımla birlikdə. Yəni mövsümlə Nazik xanım orada Charleston oynayıblar və burada da həmin buzov rəqs edibdir. Əsadullah müəllim, çox sağ olun, biz sizə təşəkkür edirik. Qonağımız ola bilərsiniz, çox sağ olun, Allah sizə razı olsun. Gəldiniz. Bunu da yad ederiz burada. Çok sağ olun. Bir daha teşekkür edeyim. Beləcə bir piyada verilişinin də sonuna gəlib çatdıq. İnanıram ki, bu dəfə hazırladığımız piyadanı da sevə-sevə izlədiniz. Bu dəfə yolumuzu Azərbaycanın gəzməli-görməli gözəl yerlərindən birinə, yəni Cənub bölgəsinə, Astara rayonuna saldıq. Və bir-birindən maraqlı suallarımızla Astara sakinlərinə müraciət elədik. Suallarımızı doğru cavablandırıb qazananlar da oldu, doğru cavab söyləyə bilməyənlər də oldu. Nəzərinizə çatdırım ki, Azərbaycanın gözəl yerləri çoxdur və bizi bu Cənub bölgəsinə dəvət edən bütün Cənub sakinlərinə öz təşəkkürümü bildirəm. Söhbət Cənubdan düşmüşkən elə Cənub TV-nin də bütün əməkdaşlarına təşəkkürümü bildirəm. Şəxsən Kürsaylı müəllim bizə bələdçilik elədi Cənub TV-nin əməkdaşlarından. Təşəkkürümü bildirirəm. Ümumilikdə rəhbərlik başda olmaq şərti ilə bütün ZTV-nin kollektivinə öz təşəkkürümü bildirirəm. Və Astara sakinlərinə təşəkkürümü bildirirəm. Bizi necə qonaqpərvərliklə qarşıladılar və qonaqpərvərliklə də bizi yola salırlar. Gələn həftənin bu vaxtı növbəti gözəl yerlərdən birində çəkilişlərimizi eləyəcəyik. Ona görə verilişimizi hər həftə izləməyi unutmayın. Və əlbəttə, ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza da öz fikirlərinizi, təşriflərinizi, məktublarınızı, dəvətlərinizi yaza bilərsiniz. Siz fikir təşriflərinizi yazın, biz də verilişimizi sizin fikirlər, təşriflər əsasında daha maraqlı eləyək. Və həmçinin dəvətlərinizi yaza bilərsiniz. Azərbaycanın hansı gözəl yerində çəkilişlərimizin həyata keçməyini istəyirsinizsə, yazın, göndərin, biz də gələk çəkilişlərimizi o gözəl məkanlarda həyata keçirək. Həmçinin nəzərinizə çatdırım ki, suallarınızı da yazıb göndərə bilərsiniz. Suallarınızı da yazın, göndərin ki, sizin suallarla müsahiblərə, iştirakçılara yaxınlaşıb müraciət eləyək. Görək sizin sualları doğru cavablandırıb, qazananlar olacaqdırmı? Və gələn həftə inşallah görüşərik. Sağ olun, gecəniz xeyrə qalsın. Hey!